kütləviliyini heç təsəvvür belə etməzdin. Elə biz də. Böyükdən balıcıya, qocadan cavana gedişinlə hamının ürəyinə od elədin. Bir bilsəydin, hətta səninlə bircə dəfə olsa görüşməyənlər bu xəbərdən necə sarsıldılar. Göz yaşlarına necə qərq oldular. Çöhrələrini necə qəm buludu bürüdü. Deyirdilər, zaman ən yaxşı təbibdir. Zaman ötdükcə itkinin şiddət azalır. Qəlb yaraları qaysaq bağlayır. Amma nə sirri xudadırsa bu dəfə zaman öz missiyasının öhdəsindən gələ bilmir. Yəqin o da məəttəl qalıb. Aylar ötür. Amma biz özümüzü sanki səni dünən itirdiyimiz kimi hiss edirik. Yanırıq, yaxılırıq. Bəzən isə hətta unuduruq ki, sən artıq bu fani dünyada